Oldu. Deyir, mən tez-tez qəzəblənirəm, evdə, bayırda, uşaqlarla, hər bir xırda şeyə görə qəzəblənir. Və deyir ki, heç idarə edə bilmirəm özüm. Ona görə deyir, günah mənə... Qardaşım, bu qəzəb söhbəti, buna da cavab verim, yekun aşağı bundan çox başımızı ağrıtmayayım. Bu qəzəb söhbəti, bu məsələni başa düşmək üçün əlimizdə bizim əzəmətli hədis var. Başa düşmək, yəni müalicə etmək üçün. Əzəmətli hədis var. O çox əzəmətli hədisdir. Bir nəfər Əbu Hüreyrə hədisidir. Deyir ki, "Ənnə raculən qal lin-nəbi." Bir kişi gəlib Peyğəmbər sallallahu aleyhi və səlləmə deyir ki, "Ya Rasulallah, avsini." Mənə vəsiyyət et. Deyir ki, "Lə taqdab." Qəzəblənmə. Sonra deyir ki, fəraddədə miraran. Bu söz var, avsini, vəsiyyət et. Bunu bir neçə dəfə deyir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm hər dəfə deyir ki, lə taqdab. Qəzəblənmə. Bu qısa hədisdir. Düzdür? Lakin bu hədis, kaş indiki müsəlmanlar, xüsusən qəzəblənən müsəlmanlar bu hədisin şərhini bilərdilər. Başa düşərdilər. Nə demək istəyir? Təsəvvürlə, İbnül Cürdən, rahimahullah, Şafi məzhəbinin böyük fuqahlarından da deyir ki, bu söz var, elə taqdım. Qəzəblənmə. Allah Rəsulunun cəvami-ül kəlim sözlərindəndir. Cəvami-ül kəlim nə deməkdir? Cəvami-ül kəlim qısa bir söz deyil, iki söz, kəlmə. Geniş mənanı əhatə edir. Cəvami-ül kəlim budur. Deyir ki, bu Allahın Rəsulunun sallallahu aleyhi ve sellemin cəvami-ül kəlim sözlərindəndir. Özündə dünya və axirət xeyirlərini cəm edir. Həmçinin İbn-i Tın, rahimahullah, Maliki məzhəbinin böyük fuqahlarındandır. O da bu cür deyir. Hətta İmam İbn Həcər əl-Heytəmi deyir ki, belə danışmaq necə? Qısa, cəvami-ül kəlim. Bir sözlə çox mənanı əhatə edən sözlə danışmaq Peyğəmbərə xas idi, deyir. O danışırdı, deyir. Nə qədər belə hədislər var? Bu da onlardandır, yəni. Vallahi, əzəmətli hədislər. Hətta İbn Həcər rahimahullah nəql edir alimlərin birinin sözünü, deyir ki, fətihdədir bu, Fətülbaridə, Buxarın şəhərində, deyir ki, alimlərdən biri deyir ki, oturdum, fikirləşdim bu hədis haqqında, gördüm ki, bütün xeyirlər bu hədislədir, deyir. Cəm edilib. Abdullah ibn Mübarəkə deyirlər ki, İcmə lənə xulqəl həsən. Ey Mübarək, İbn Mübarək. Bizə gözəl əxlaq var. Onu bir-iki sözlə bizə bildir. Nə deməkdir bu gözəl əxlaq? Deyir ki, lə taqdım. Utruqul qadım. Qəzəbi tərk edin. Vəsəlam, budur yəni. Qutardı söhbət. Qəzəbi tərk edin, budur söhbət. Ona görə Cəfər ibn Muhammed rahimahullah deyir ki, Əl-qadabu miftahu kulli şər. Qəzəb bütün şərin açarıdır, deyir. Vallahi. Deməli, indi siz deyin, qəzəb bütün şərin açarıdırsa, qəzəblənməmək bütün xeyrin? Ha, budur, qardaşın. Açarıdır. Ona görə qaydaq hədisə, yəni yeri gəlmişdir, mən bu hədisi izah edeyim, hətta o, ola bilsin kimlərsə üçün faydalı olsun. Ənnə raculən qalə linnəbi, bir kişi dedi. Kim idi deyən? Kişi dedi. Ad yoxdur, qardaşım, kimliyi yoxdur. Ümumiyyətlə, bunu fayda olaraq yadda saxlayın. Alimlər o hədislərdə kim mübhəm deyirlər, mübhəm. Kimliyi bilinməyən adamlar ki, var, bir kişi gəldi, bir səhabə, kim, hansı səhabə, hansı kişi bilinmir, bir bədəvi ərəb idi, gəldi kimliyi. Barəsində kitablar yazıblar. Hədislərdə olan mübhəm ricallar yoxdur, kişilər. Onların kimliyi haqqında araşdırıb, ortaya çıxartmaq, çıxardacaq kitablar yazıblar. Lakin Allahu aləm, Allahu akbar, burada kimliyi bilinmir yəni. Bunu üzə çıxarda bilmiblər. Kim idi bunu deyən? O da Allahın hikmətidir. Alimlər deyirlər ki, ola bilsin ki, bu sifət o insanda var idi. Sonradan bilinməsin, hətta yaxşı çıxmır deyə. Düz dəxi, bilinsə ki, bu qəzəblənir. Özü də qardaşım təsəvvür elə, neçə dəfə deyir, deyir, qəzəblənmə. Neçə dəfə deyir, vəsiyyət elə deyir, qəzəblənmə. Bunda var idi bu. Sonradan tanınmasın deyə Allahın hikməti də elhamdülillah bu kişi kimliyi örtülüdür. Ona deyir ki, avsini.
Avsini. Fikir versəz hədislərə, qardaşlar. Avsini, yaxud, məsələn, sahabələ gəlib deyirlər ki, ya Resulallah, hansı əməl daha üstündür? Mənə vəsiyyət et. Mən nə edim? Belə hədislərdə gəlib axı. Məsələn, İbn Məsudun hədisində soruşur ki, ən üstün əməl hansıdır? Deyir ki, vaxtında qılınan namaz. Deyir, sonra hansıdır? Deyir, valideynin qayğısına qalmaq. Deyir, sonra hansıdır? Üç dəfə soruşur. Deyir, cihad. Allah yolunda cihad etmək. Abu Hurayra hədisində, məşhur hədisdir. Deyir, bir iki peyğəmbərdən soruşdu sallallahu aleyhi ve sellem. Ən üstün əməl deyir ki, Allah və Rəsuluna iman gətirməkdir. Deyir, sonra hansıdır? Deyir, valideynin qayğısına qalmaq. Deyir, sonra hansıdır? Deyir, məbrur həc. Nə başa düşdünüz? Cavablar növlüdür yoxsa yox? Başqa-başqa növlərdir də. Ay, sağ ol. Alimlər burada səbəbini axtarıblar. Niyə? İndi burada deyir, Avsini mənə vəsiyyət et. Burada vəsiyyət edir ki, lə tağdam. Vallahi, başqa hədislər var ki, Avsini deyəndə başqa şey nəsiyyət edir. Yəni, vəsiyyətləri növlüdür. Suallara cavabları növlüdür. Başa sala bilirəm? Dayıb. Alimlər bəhs ediblər. Niyə? Allahın, Rəsulunun, sallallahu aleyhi ve sellem, cavabı növlüdür. Səbəb nədir? O insanın özünə görə də, o insanların öz xüsusiyyətlərinə görə onu cavab edir. Bir qrup alimlər deyiblər ki, bir qrup alimlər, burada o hədislər var, ən üstün əməl. Orada sual verənin qəsdi, yəni min afdalil əməldir. Yəni əməllərin içərisində üstün əməllərdən də biri hansıdır? Mütləq olaraq yox. Üstün olanlardan biri də budur. Qəsd budur yəni. Yəni, min afdalil əməl. Ərəblər də bu cür deyirlər. Ona görə İmam İbn Xüzeymə rahimehullah deyir ki, Ərəblər, məsələn, deyəndə ki, ən böyük, məsələn, maşın hansıdır? Məsələn də, ən böyük silah, ən böyük maşın, məsələn, ən böyük nəsə deyəndə, bu demək istəyir, böyüklərin içərisində böyük yəni. Min afdalil əməl yəni. Kədə, va, kədə, başa düşəcək bunu. Belə olanda işgəl qalır yoxsa yox? Qalmır işgəl. Bu cavab müstəqimdir yoxsa yox? İbn Rəcəb rahimehullah deyir ki, bu cavab müstəqim deyil. Düzgün deyil, deyir, bu deyir. Yəni, bu cür tovcihat vermək düzgün deyil, yəni. O növlü cavablar var, onlara bu cür tovcihat bilirsin nədir? İzah. Vermək düzgün deyil. Çünki niyə deyir? Sahabə deyir, elə məhz ən böyüyünü soruşurdu, deyir. Yəni, ən böyük, min əfdal yox da, ən fəzilətlisini soruşurdu. Sən niyə belə deyir, tovcihat eləmirsən ki, deyir. Bu düzgün deyil. Bir qrup alimlər qardaşın dediyi kimi deyiblər. Qardaşın dediyi yaduza düşdü. Deyiblər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem sual verən insanın hərəsinin halına görə bilirdi, tanıyırdı, ona uyğun şəkildə, ona müvafiq cavablar verirdi deyə cavablar növlü alınıb. Başa düşürsün, yoxsa qəlizdir. Bunu cümhur alimlər deyiblər. Allahu ələm, haqqa daha yaxın olan da budur. Allah daha doğrusunu bilir. Əl-mühim, burada çox deyanmıyaq. Əl-xadəb. Qəzəblənmə deyir. Qəzəb. Məsələn, indi bu vəsiyyət, mənə vəsiyyət edir. Məsələn, Allahın bütün bizdən qabaqçılara və indikilərə vəsiyyəti nədir? Ən ittəqullah. Düzdür, Allahdan qorxun. Məsələn, bir qardaşdır gəlib deyir ki, bir alim, məsələn sənə, məsələn, tələbə bir şeyxinə, alimə deyir ki, şeyx mənə vəsiyyət elə. Deyir, get Quran əzbərlə. Niyə Allahın vəsiyyətini demədi ki? Məsələn, indi başqa cavab verdi. Tələbəsi tanıyır da. Burada müxalif olub yoxsa yox Qurana? Bu müxalif sayılmır. Tələbəsinə uyğun, tanıyır deyə, ola bilsin, ikinci adam gəlib desə mənə vəsiyyət et, deyəcəkdi ki, ona get hədis əzbərlə. Bəs buna demişdin, Quranı əzbərlə. Başa düşdün, axı? İnsan özünə görə fərqlidir. Fərqlidir, yəni. Başa düşürsün, nə demək istəyirəm? Bu çox önəmlidir. Yəni, Allahın Rəsulunun da cavabı o kişini bilirdi, şəxsən tanıyırdı ki, çox qəzəblənir, xırda bir şey olanda qəzəblənir, deyir ki, ləhətağdım. Yenə elə deyib, deyir ki, istənmə. Yenə, deyir ki, istənmə. Yəni, səndə budur, yəni. Sənə budur, yəni. Hər şeydə baş gəlir səbir eləməkdə, yəni. Qəzəblənmə, səbir, əhsən, səbir aiddir buna. Alimlər deyirlər ki, əl-qadabu növan. Qəzəb ki cürdür. Qəzəb ki cür olur.
Bir, məzəmmət olunan qəzəb. Bu qəzəblə, belə qəzəbləmək olmaz, haramdır, günahdır sənə. İki, tərifə layiq, məmduh deyirlər buna, bəyənilir. Belə qəzəblənsən, əladır, hətta savabdır. İki cür olur. Əl-qadabu, növan. Yəni necə? Allah üçün. Deyirəm onu indi, yəni. Deyib, buraxmadım ki, yəni, deyirəm yəni. Qaçmadım yəni. O deyilə sözü dedi, çıxdı aradan. Bilmədiyi nə demək istəyir bu. Deyirəm, yəni, qəzəb olur iki cür. Məzəmmət olur, qınanılır, belə qəzəb olmaz. İkinci, tərifə layiqdir, olsa daha yaxşıdır. Tərifə layiq olan qəzəb Allaha görə qəzəblənməkdir. Onun əmirləri zay ediləndə, tapdalananda şəriət əhkamları qəzəblənirsən. Özündən asılı umuru çıxdın özündən. Bu normaldır, bu yaxşıdır. Aydın oldu axı. Peyğəmbər sallallahu aleyhi və səlləm Ayşə radiyallahu anhə deyir ki, mə darabə Rasulullah sallallahu aleyhi və səlləm şeyən qaddun biyədihi. Allahın Rəsulu heç vaxt öz əli ilə kimisə vurmayıb deyir. Lə imraətən və lə xadimən. Nə bir qadın vurub, nə də bir xidmətçisini. Heç vaxt kimisə vurmayıb deyir. İllə ən yücahidə fi səbilillə. Yalnız Allahın yolunda döyüşüb deyir. Allaha görə döyüşüb. Və bir gün Peyğəmbər sallallahu aleyhi və səlləm çıxır, görür ki, sahabələri qədər mövzusunda danışırlar, baş vurublar, tartışırlar, qəzəblənir. O qədər qəzəblənir ki, deyir, üzü qızarır. Biz deysək ki, qəzəblənmək olmaz, mütləq şəkildə biz Allahın Rəsulu qəzəblənib. Lakin nəyə görə qəzəbləndi? Dinə görə, Allaha görə. Deyir ki, mən sizə buna mı görə göndərilmişəm, siz tartışasınız? Buna mı görə gəlmişəm sizə? Qəzəblənir, deyir. Deməli, bu qəzəblənmək Allaha görə qəzəblənmək bu icazəlidir. Məsələn, yoldan gedirdin, haradasa gördün ki, bir şirk eləyir. Səndə buxsun, qəzəb oyanır. Allahu akbar, bu neyindir? Çıxırsan özündən. Biz deyirik ki, problem yoxdur. Problem ondadır ki, bunu görüb qəzəblənmirsən, normal. Biz deyirik ki, anormaldır bu insan yəni. Qəzəblənməyən insan, yəni müsəlman belə olmamalıdır yəni. Gülməməlidir, sevinməməlidir yəni. Nə yaxşı, buna bağlı qəbirdən istəyir. Belə deyil yəni. Qəzəblənməlisən sən. İman tələb edir ki, qəzəblənəsən sən, qardaşım. Bu, Allahın ayinləri tapdalananda. Biz də görürsən, Allahul müstəan. Allah hamımızı islah eləsin. Bir qardaşdır, məsələn, statusda bir şirk qoyub. Biri sürünür meçiddə. Gülmə işarəsi, smaliklə, biri-birinə göndərirlər. Nə qəzəb, qəzəb yoxdur yəni. Paylaşır. Paylaşırsa, deməli, qəzəblənməyib. Paylaşırsa, gülmək üçün paylaşır. Hə, bax buna. Göndərində də 5 dənə smaylik yazır altdan. Gülmək. Qəzəblənmək lazımdır. Dedim də xeyr. Bu hansıdır? Tərifə layiq. Bir də var ki, nəfsinə görə qəzəblənirsən. Bu problemdir. Ona görə alimlər deyirlər ki, hər qəzəb qəzəb deyil. Nə deməkdir bu? Deyiblər ki, qəzəbin bəvaisləri, bəvais bilirsiniz nədir? Qəzəbi doğduran, gətirən şeylər var. Əgər o bəvais doğrudan da qəzəbə səbəb olan bir şeydirsə, o qəzəbdir. Hər qəzəb qəzəb deyil. Məsələn, kişidir evdə oturub, zövcəsinə deyir ki, ki, çay gətir. Gedə yaşıl çay gətirir. Deyir, Allah sənə hidayət eləsin, qara istəmişdim, qara çay. Burada deyir, o mən ardan bilim, sən qara istəmişdin, deyərdin də, qəzəblənir. Sual, bu qəzəb normaldır yoxsa yox? Biz deyirik ki, sənin qəzəbin qəzəb deyil, yersizdir yəni. Bu nədir ki, dünəndən qəzəblən. Bu qəzəb deyil yəni. Bunun üzərinə birdən nəsə çıxsa, qəzəbin əhkamları var axı, qəzəbli olanda. Bu qəzəb deyil yəni, bu bəvais, düzgün bəvais deyil yəni. Yaxud, məsələn, zövcə gəlir, deyirsən, atova lənət olsun. Anova lənət olsun, lənət deyir, qəzəblənirsən. Yerindədir yoxsa yox? Yerindədir, qəzəbləndin, düzgün haqqın var yəni.
Da anavı söyür, anavı lənət deyir, atavı lənət deyir. Və sən qəzəblənir. Zövcə, zövcə səni atan lənət deyir. Allah qorusun. Məsələn deyirəm yəni. Və bu sən də qəzəb çıxırsan özündən. Bu çıxmağa, bu gətirən səbəb normaldır, düzdür? Çay normal deyil də axı yəni. Mən hardan bilim sən hansından istəyirsən yəni. Yaxşı qorusun. Aydın da axı. Hə. Yəni, demək istəyirəm ki, bəvaislər var. Gətirən şeylər var. Ona görə hər qəzəb də qəzəb sayılmır. Ona görə biz deyəndə ki, qəzəb bütün xeyrin əslidir və qəzəb bütün şərrin hamısıdır. Doğrudan da belədir. Vallahi zövcəsinə talaq verənlər qəzəb səbəbindən veriblər. Allahı söyənlər, dini söyənlər hamısı qəzəbdəndir. Kimisə vuranlar, hamısı bütün problemlərin əsli hamısı qəzəblənib eləyib. O gəlir deyir, Rəşad qardaş, bəzən hissli idim, qəzəblənmişdim, talaq verdim, sayılmır. Qəzəb. Hamısı bu. Get danışdır hamısını, deyir, hirslənmişdim. Yolda bir hadisə olub. Niyə oldu? Qəzəb. Niyə çıxdın üstünə? Niyə saxladın, getdin? Yaxas, qəzəb. Hamısı qəzəbdir. Peyğəmbər sallallahu aleyhi və səlləm hədislərində qəzəbdən xilas olmağın gözəl şəkildə yollarını deyir. Gözəl şəkildə. Rabban, şəri, nəbəvi müalicə. Qəzəblənməmək üçün eləmək lazımdır. Nəbəvi müalicə. Ən birinci Allaha sığınmaq lazımdır. Şeytandan. Çünki qəzəblənmək adətən şeytandan olur. Allah subhanahu və teala buyurur və immə yənzəğənnəkə minə şeytani nəzğun fəstəid billəh. Şeytandan sənə nəsə toxunanda neynə? Sığın. Denən əudu billəhi səmiyil əlim minə şeytani racim. Və salam. Peyğəmbər sallallahu aleyhi və sələm görür ki, iki kişi yanında biri-birini söyür. Biri-bir dava düşüb. Deyir, mən elə bir söz bilirəm ki, o hisslənən var, hansı ki, açıb söhbəti. Desə onu, qəzəbi soğuyacaq, deyir. Deyir, əuz billəh minə şeytan racim desə, qəzəbi soğuyacaq, deyir. Çünki şeytan qızışdırıb, bu da nədir? Sən sığınırsan axı, kimə gör? Allaha, səmiun, əlimun olan Allaha sığınırsan. Deməli, bu birinci müalicədir, yəni. Qəzəbləndim budur, qardaşım. İkinci, halı dəyişmək mütləqdir. Hal, halı dəyişmək nə deməkdir? Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, və idə qadibə əhədukum və huvə cəlisun qaimun ayaq üstədəcə otursun. Sizdən biriniz qəzəblənəndə ayaq üstədəcə otursun. Ayaq üstə danışmır, hissənməmsən, ged otur. Görəcəksən ki, soğuyur. Oturmuşdun, uzan. Necəsə elə halı dəyiş. Buradaydın, ged ora. Vallahi, gözəl müalicədə axı. Halı dəyişmək hədisdir. Sizdən biriniz qəzəbli olanda, qəzəblənəndə, ayaq üstədirsə otursun. Üçüncü, susmaq aparır qəzəbi. Peyğəmbər sallallahu aleyhi və sələm deyir ki, və idə qadibə əhədukum fəlyəskud. Sizdən biriniz qəzəblənəndə saxlasın bunu. İbn-i Rəcəb Rahimallah bu hədis barəsində deyir ki, əzəmətli, böyük deyir, dərmandır deyir. Susmaq, qəzəbin getməsi üçün susmaq əzəmətli davadır deyir. Çarədir yəni, əlacdır yəni. Sus, danışma, danışdıqca gedir ya sayıq, gedir var. Susanda 1-2 saniyə lazımdır ki, momentində deyirlər, necə deyirlər, susasan ki, qardaşım, danışdıqca gedir, hara danışırsan? Sus, müalicədir. Üslub, nəbəvi müalicədir. Bu neçədir? Dördüncü, insan qəzəblənməməyin fəzilətini biləndə qəzəblənmir. Ümumiyyətlə, insan belə xəlq edilib. Nəyinsə savabını, mükafatını, xeyrini biləndə can atır ona. Sən bilsən ki, qəzəblənməyən insanları tərifləyir Allah. İnnel lezina yunfiquna fissarra'i vəddarra'i vəlkəziminəl ghayz. Allah təala tərifləyir. O kəslər ki, qəzəblərini boğu saxlayırlar. Allah səna edir o insanları. Sən qəzəblənmisən, ayə Əl-Məran surəsində də yadva düşür səni. Allah təala tərifləyib, deyanıram, salam istəyirəm. Budur. Ondan sonra biz deyirik ki, nusus dəlalət edir ki, qəzəblənməmək cənnətə girməyə səbəbdir. Biri gəlir, deyir ki, sahabə deyir ki, ya Rasulallah, dulluni
alə əməlin ədxulu bihil cənnə. Mənə bir əməl göstər. Cənnətə gedim. Dillə taxdım. Qəzəblənmə vələkəl cənnə. Sənə cənnət var deyir. Nə lazımdır qardaşım? Həvəsləndir yoxsa yox. Qəzəblənmə sənə cənnət var deyir. Bundan əlavə. Qəzəblənməmək Allahın qəzəbindən qorunmaq üçün səbəbdir. Bir nəfər sahabə gəlirdi, ya Resulallah, mə yubə'iduni min qadəbillah. Ey Allahın Resulü, məni Allahın qəzəbindən uzaqlaşdıran bir əməl dinən. Məni, elə olsun ki, elə bir şey dinən ki, Allah mənə qəzəblənməsin, deyir ki, lə taqdır. Qəzəblənmə. Bunları biləndə insan qəzəblənməyəcək. Bilməyəndə, görürsən bir dənə hədisdir də, qısa hədisdir, lə taqdır. Avsini lə taqdır. Vəsiyyət et, qəzəblənmə. Qısa, lakin dərin. Vallahi kitablar yazıblar. Kitablar yazıblar. Bir hədisi kitab yazıblar yəni. Kitab yazıblar haqqında. Ona görə ben nəsiyyət edirəm o qardaşlar ki, o elm tələbələri ki, o elm əhli ki, gəlir. Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərini danışır sənə vəhdidə və izah edir sənə. Allah Allah, həris olma, yapışma lazımdır o məclisdən. Çünki qardaş, bu filan şairin sözü deyil də, bu Qəzəlxan sözü deyil, yəni filan, nə bilim, akademik filan, bu vəhi danışır sənə. Elə bil ki, məsələn, filan kəs gəlir bir elm əhlidir, Allah Rəsulun sözünü deyir və sonra, bax deyir, bu mənadadır, bu deməkdir, izah edir sənə. Ondan xoşbəxtçiliyi yoxdur, yapışmaq lazımdır o tələbəyə, yapışmaq lazımdır. Görürsən, mənasız şeylər görürsən, qulaq asırıq heç nə burada fayda verir, nə ahirətdə fayda verir, qulaq şəklənir. Bu tələbədir, elm əhlidir, şeyx deyirik də, çağırmışıq. Ümidin, arzun bu olsun ki, bir dənə hədis danışsın və sonra hədisi açıqlasın. Bundan o yana xoşbəxtçilik var, qardaş, yoxdur. Yoxdur, bundan da qabaq ayədir. Biri var, Peyğəmbərin sözü açıqlayır. Möhtac deyilsən ki, bu hədisin açıqlamasına məsələn möhtac deyil adam, möhtacdır hamımız. Biri var, Allahın muradını başa salır sənə. Allah bu ayədə nə demək istəyib? Bu daha, buna daha möhkəm olmaz, həris olmazsan. Yəni, o tələbələr ki, təfsir dərsi, təfsirin nədir? Allahın ayəsini, Allah burada bunu demək istəyir. Vallahi sənin üçün o insandan xeyirli insan ola bilməz həyatda. Bu mənə Allahın dediklərini məizah edir. Bu xoşbəxtçilikdir. Ona görə elm tələbələri, ona görə neymət sözü oturur yoxsa yox? Həlçin, neymət deyən. Bir adam ki, sənə Allah və Rəsulun sözünü danışır, başa salır, izah edir, çalışır bunun üzərində gecə gündür. O neymətdir sənə. Onu buraxmaq yox, onu yapışmaq lazımdır, qardaşım. Yapışmaq lazımdır. Onu iki əllə gərək yapışasın ondan. Yersiz adamdan yapışırıq, yəni. Yer adəti yoxdur, yəni. Deyir, biraz hörmət maşını var, deyir. Maşını neynirsən ki, qardaşım? Maşını olandan yapışırsan, yəni. Deyirsən, filankəsdən uzaqlaşır, nə deyir, maşını satıb. Maşını satıb, yəni, bu deyil, qardaşım. Sən elə adamdan yapış ki, fayda götürəsən onunla. Bir şey ki, fayda Allah və Rəsulun sözünün izahıdır, Allahın muradının izahıdır, bundan həyatda üstün fayda ola bilməzək. Bir də var, məsələn, mən gəlib sənə deyirəm ki, Şeyxülislam İbn Teymə deyir və otururam Şeyxülislamın sözünü bir saat danışıram sənə. Bu hara? Bir də var ki, Peyğəmbərin sözünü deyirəm sənə, sallallahu aleyhi və sələm, Rəbbinlə, vəhlə söhbət edir. İyə onu izah edirəm, hansı üstündür? İbn Teymə neynirəm ki, mən? Bir də var ki, ayəni deyir. Yəni, Allah-u Teala ayə nazil edir və hamısı bizim üçün Quran həyatdır. İndi biz oxuyuruq, bilmirək, görəsən, nə demək istəyir burada? İzah edir, təfsirdir, yapış. Görürsən, indi Allahu Akbar. Vallahi, adam ən çox bəlkə də həyatda təcrübələndiyi şey budur insanın. Belə dərslər qoyulanda təfsir. Bəqara surəsi, məsələn, filan ayəsi, filan ayə kimi, Əl-İmran filan ayə kimi, məsələn, Ərbəinin şərhi, məsələn, filan Umdatül Əhkən filan, bu kimi bir şeylə var da, şəhərdə tanışırlar elm əhli. Baxış yoxdur. 100 baxış. Və kimi nəyinə lazımdır ki? Neynirəm ki? Baxış yoxdur, bu o deməkdir, himmə yoxdur. Himmə nədir? Rəğbət yoxdur. Mən nəhay, başqa bir dənə dərs qoy, qlobal.
Düzüsün o spon bir günü bu baxışı necə yığdı ki 10 min. Mənasız idi, şeytan tərpədir. Arxasına musiqi qoy. Bir günə 100 mindir. Yani o sən o sözlər tərpətdi səni, yoxsa musiqi tərpətdi. Musiqi yapışır qəlbə. Vallahi adam var qoyur sözləri qulaq asmır. Musiqi aparıb. Musiqi aparıb. Bilmir nə deyir orada. O hərdən olur, belə müğənnilər mahnı oxuyurlar. Deyir, sözünü bilirsən, deyir, bir dənə sözünü bilmirəm. Deyir, ən sevdiyim mahnıdır. Bir dənə sözünü bilmir. Başa düşmüyüm, nə deyir orada? Səs, alət. Deyir, ən sevdiyim mahnıdır. Deyir, nə deyir orada? Deyir, bilmirəm ki, eşitmirəm nə deyir orada. Yəni, nəsə deyir orada, yəni, bilmirəm. Niyə? Şeytan bunu görsədir, musiqinin rəğbət budur, yəni.